Tək bizdə yox, dünyanın əksər ölkələrində vətəndaşlar büdcə prosesinə çox da maraqlı olmurlar. Lakin büdcənin əsas gəlirlərini formalaşdıran sırf elə vətəndaşlardan yığılan vergilərdir. Ona görə də bir növ vətəndaşları bu qayğılandıran bir sənəddir. Çünki məktəblərin tikilməsidir, xəstəxanaların tikilməsi, uşaqlar üçün parkların salınması, bunlar hamısı büdcədən maliyyələşir və ona görə də vətəndaşlar bu prosesə nə qədər çox cəlb olunsalar, o qədər çox yaxşıdır. Bugünkü mövzumuz büdcədə ictimai iştirakın təmin edilməsi ilə bağlıdır. Bu mövzuya birbaş keçid etməzdən qabaq ilk öncə istəyirsiniz qısa şəkildə baxaq ki, büdcə nədir, büdcə prosesi nələrdən ibarətdir, büdcə təqvimi necə olur? Büdcə dedikdə dövlətə və bələdiyyələrə məxsus vəzifələrin, funksiyaların yerinə yetirilməsi üçün lazım olan pul vəsaitlərin yığılmasını, onlardan istifadəni təmin edən maliyyə sənədi nəzərdə tutulur. Bəs büdcənin məqsədi nədir? Büdcənin məqsədi ölkənin sosial, iqtisadi, strateji problemlərin həllinə yönələn proqramların belə deyək, həyata keçirilməsində bu vəsaitlərdən yığılma və onlardan istifadə edilmədir. Büdcə əlbəttə ki, mərkəzləşdirilmiş və yerli gəlir və xərclərdən ibarət olur. Burada gəlirlərin tərkibini, yəni mühüm bir hissəsini dövlətin vətəndaşlardan yığılan vergiləri formalaşdırır. Digər hissələr isə belə deyək, qrantlardan və digər mənbələrdən formalaşır. Dövlət büdcəsinin xərclərinə gəldikdə isə burada xərclərin əsas istiqamətləri var. Birinci istiqamət cari xərclərdir, hansı ki, cari xərclər dedikdə burada insanların pensiyaları, sosial müavinətlər, əmək haqqları, subsidiyalar və s. nəzərdə tutulur. Əsaslı xərclər dedikdə hansı ki, xərclərin ikinci istiqamətidir. Burada kapital qoyuluşları, dövlətin əsaslı vəsaitləri nəzərdə alınır və üçüncü bir xərclər istiqaməti var ki, bu da ki, dövlət borcundan yaranan faizlərə, xidmət hissələri və həmçinin layihələrdə pay iştirakıdır. Qısaca desək, büdcə budur. Bəs büdcə prosesi necə baş verir? Büdcə prosesi hər il növbəti büdcə ilinə 11 ay qalmış başlayır və həmin 11 ay müddəti, yəni belə deyək, büdcə prosesinin sonu Milli Məclisə dövlət büdcəsinin ilkin layihəsinin verilməsinə kimi davam edir. Bu proses ərzində bir neçə dövlət orqanları fəaliyyət göstərirlər. Məsələn, İqtisadiyyat Nazirliyi ölkənin sosial-iqtisadi proqnozlarını hazırlayır. Maliyyə Nazirliyi növbəti 1 və sonrakı 3 il üçün orta müddətli proqnozları hazırlayır. Daha sonra investisiya proqramı hazırlanıb işlənilir. Eyni zamanda dövlət büdcəsindən layihələşən sifarişçi təşkilatlar öz büdcə layihələrini hazırlayıb təqdim edirlər. Və bütün bu proses belə davam edir ta ki sentyabrın 15-nə kimi. Sentyabrın 15-də o dövlət büdcəsinin ilkin layihəsi təqdim olunur Nazirlər Kabinetinə və eyni zamanda Hesablama Palatasına. Sentyabrın 25-də ölkə başçısına, prezidentə bu dövlət büdcəsinin layihəsi təqdim olunur. Oktyabrın 15-də Milli Məclis bu artıq layihəni belə deyək, onlara çatır və dekabrın 20-sinə kimi Milli Məclis büdcəni təsdiq etmiş olur və bununla da büdcə prosesi, belə büdcə təqvimi yekunlaşır. Qısaca nəzər saldıq büdcə nədir? İndi isə gəlin baxaq ümumiyyətlə ictimai iştirakçılıq nədir və büdcədə ictimai iştirakçılıq nə deməkdir? Ehtiyac varmı? Onun faydaları nələrdir? İctimai iştirakçılıq dedikdə dövlətin siyasətində, qərarların qəbul edilməsində vətəndaşların maraqlarının nəzərə alınması ilk öncə başa düşülür. Və burada dünyada beynəlxalq təcrübədə 3 növ ictimai iştirakçılıq əsas var. Birincisi tam ictimai iştirakçılıqdır, hansı ki bu versiyada belə deyək, bütün vətəndaş təbəqələri, fərqi yoxdur, az təminatlı və ya da ki orta və ya da ki yuxarı təbəqə, təhsilli təbəqə və ya da ki belə deyək, işsiz təbəqə, bütün təbəqələr bu prosesə cəlb olunurlar və onların fikirləri dövlət qərarlarında tam olaraq əksini tapar. Lakin bu hal demək olar dünyada çox nadir ölkələrdə mövcuddur. Yəni hələ də bu proses yeni olduğu üçün geniş yayılmamışdır. İkinci növ ictimai iştirakçılıq yarımçıq iştirakçılıqdır və adından da göründüyü kimi burada düzdür vətəndaşlar tam şəkildə təmsil olunurlar, lakin onların fikirləri tam da dövlət qərarlarında öz əksini tapmır. Birinci və daha çox dünya ölkələrində yayılmış növ isə psevdo iştirakçılıqdır. Psevdo ictimai iştirakçılıqda bu bir növ simvolik rol daşıyır. Buna misal olaraq məsələn Mozambiki göstərmək olar. Mozambik hökuməti qərar verir ki, vətəndaşları cəlb etsin dövlət qərarlarında idarə edilməyə və onlar bu prosesi həyata keçirirlər. Kifayət qədər uğurlu və ya da ki uğursuz alınır və sonra ortaya çıxır ki, əslində hökumət vətəndaşları cəlb edəndə yalnız maliyyə və ya da ki iqtisadiyyat təhsili olan insanları cəlb eləyib. Bu da göstərir ki, burada simvolik məna daşıyır vətəndaşların cəlb olunması. Çünki dövlət vaxt itirmək istəməyib geri qalan insanların maarifləndirilməsində. Ona görə də çox vacibdir ki, ictimai iştirakçılıq baş verərkən vətəndaşların bütün təbəqələri təmsil olunsunlar bu proses içində. Büdcədə bəs ictimai iştirakçılıq nədir? Büdcədə ictimai iştirakçılıq dedikdə vətəndaşların maraqlarının dövlətin əsas sənədi olan büdcədə
əksi əlbəttə ki, nəzərdə tutulur. Bəzən tək bizdə yox, dünyanın əksər ölkələrində vətəndaşlar büdcə prosesindən çox da maraqlı olmurlar. Lakin daha öncə qeyd etdiyimiz kimi büdcənin əsas gəlirlərini formalaşdıran sırf elə vətəndaşlardan yığılan vergilərdir. Ona görə də bir növ vətəndaşları bu qayğılandıran bir sənəddir. Çünki məktəblərin tikilməsidir, xəstəxanaların tikilməsi, uşaqlar üçün parkların salınması, bunlar hamısı büdcədən maliyyələşir və ona görə də vətəndaşlar bu prosesə nə qədər çox cəlb olunsalar, o qədər çox yaxşıdır. Büdcənin müxtəlif mərhələləri var. Bu mərhələlərdə məsələn, ilkini götürsək, büdcə tərtibi, resursların bölüşdürülməsi. Bu istiqamətdə vətəndaşların bəzən cəlb edilməsi çətin olur, çünki bu biraz texniki mərhələdir. Lakin bəzi dünya ölkələri var ki, bu təcrübəyə artıq belə müsbət mənada nail olmuşlar. Məsələn, hamımızın bildiyi kimi Estoniya texnoloji yenilikləri ən çox istifadə etməyi, düzgün təqdim etməyi bacaran bir ölkədir. Estoniyanın ikinci ən böyük şəhəri olan Tartu şəhərində belə bir təcrübə var ki, vətəndaşlara illik investisiya büdcəsinin 1 və yaxud da 2% bir növ onların səlahiyyətinə verilir və vətəndaşlar yığılıb qərar verirlər ki, Tartu şəhərində hansı layihələrin həyata keçirilməsinə ehtiyac var. Məsələn, yeni yol salınmalıdır və yaxud da ki, mövcud olan məktəb yenidən təmir olunmalıdır. Yəni vətəndaşlara nəyə ehtiyacı varsa, onlar bunu dövlət nümayəndələrinə təqdim edirlər və daha sonra onlayn səsvermə keçirilir bir application üzərindən və həmçinin fiziki səsvermə də baş verir və həmin layihələr arasından ən çox şəhərin vətəndaşlarının səs yığdığı, ən çox ehtiyacı olan layihələr dövlət tərəfindən maliyyələşir. Və bu da göstərir ki, yəni kiçik bir faiz olsa da, yəni vətəndaşların əsas fikirləri şəhərin infrastrukturunun yaxşılaşmasında nəzərə alınır. Eyni zamanda Cənubi Koreyada da belə bir təcrübə var. İl ərzində 5-6 gün olur ki, hansı ki orada vətəndaşların bütün nümayəndələri dəvət olunur, açıq qapı şəklində iclaslar keçirilir, hətta televizorda da bu yayımlanır və orada dövlət rəsmiləri açıqlayırlar ki, bəs növbəti ilin büdcə hədəfləri nələrdir, siz necə bu prosesə cəlb oluna bilərsiniz. Yəni bu ilkin mərhələdə vətəndaşların cəlb edilməsi bu şəkildə mümkündür. Lakin vətəndaşların ən çox rol oynadığı büdcə mərhələsi büdcə icrası ilə bağlıdır. Büdcə icrası belə deyək, əvvəlki ildə verilmiş büdcə layihəsi ilə hazırda icra edilən büdcə arasındakı uyğunsuzluqları və ya da ki, nə qədər uyğun olduğunu göstərən bir mərhələdir və bu müxtəlif ölkələrdə müxtəlif cür büdcə sistemləri var. Məsələn, bəzi ölkələrin büdcələrində sətir, buna line item based budgeting deyirlər. Orada göstərilir ki, məsələn, hansı ləvazimat alınmalıdır, bu ləvazimata nə qədər pul xərclənməlidir, nə qədər insan işə götürülməlidir, onların maaşı nə qədər olmalıdır. Yəni çox detallı şəkildə verilir. Lakin bəzi ölkələrin büdcələrində proqram əsaslı büdcə olur. Orada sadəcə qeyd edilir ki, bəs hansı proqrama, hansı hədəfə dövlət nail olmaq istəyir və aidiyyatı qurumların səlahiyyətinə verilir ki, bəs bu ümumi büdcəni bölüşdürsünlər. Və burada əlbəttə ki, ikinci növ büdcə sistemi olan ölkələrdə vətəndaşların üzərinə daha böyük rol düşür. Məsələn, Uqandada keçən əsrdə belə bir təcrübə olub. 1992-95-ci illərdə Uqanda hökuməti təhsilə ayıran xərcləri 2 dəfədən çox çoxaldır. Lakin 3 ilin sonunda təhlillər onu göstərir ki, təhsil səviyyəsində ölkədə heç bir dəyişiklik baş vermir. Və bu da əlbəttə ki, marağa səbəb olur və qeyri-hökumət təşkilatlarından biri belə bir araşdırma aparır. Onlar 39 bölgədən 19-unu seçirlər və orada yerləşən 250 dən məktəbə qısa bir sorğu göndərirlər ki, bəs 3 il ərzində sizə dövlət tərəfindən ayrılmış xərclər 2 dəfə artıb. Siz bu xərcləri, bu belə deyək, vəsaiti əldə etmisiniz yoxsa yox? Və ortaya maraqlı bir mənzərə çıxır. Sən demə, məktəblərin cəmi 13% bu vəsaiti əldə ediblər. Geri qalan 87%-in ümumiyyətlə söhbətdən xəbərləri yoxdur ki, bəs bunlar üçün bu qədər vəsait ayrılıb. Və daha sonra əlbəttə ki, bu məlumat mətbuata verilir, dövlət rəhbərliyinin də xəbəri olur, vətəndaşların da, valideynlərin də və bir növ vətəndaşlarla dövlət rəhbərliyi, belə deyək, dövlət nümayəndələri əməkdaşlıq edərək bu prosesi, bu problemi aradan qaldırırlar. Eyni şəkildə Hindistanda da bir təcrübə baş verir. Hindistan Gujarat vilayətində line, belə deyək, sətir, o detallı büdcə sistemi var. Hansı ki, orada göstərilir ki, həmin Gujaratda, hansı kəndlərdə, hansı yolların belə deyək, çəkilməsi üçün nə qədər vəsait ayrılır. Və onlarda da qeyri-hökumət təşkilatlarından biri kəndləri yaşayan nümayəndələrə sorğu göndərir. Sadəcə hə və yaxud da ki, yox cavabı istəyir ki, məsələn, sizə bu il 10.000 rupiya ayrılıb büdcədən ki, filan istiqamətdə yol çəkilsin, quyular qazılsın. Siz bizə məlumat verərsiniz, həmin yol çəkilibmi? Yəni proses hansı istiqamətdədir? Və orada da ortaya çıxır ki, yəni əksər hissələrdə bu yol ümumiyyətlə çəkilməyib, bu vəsaitlər gedib təyinatı üzrə istifadə edilməyib.
Bu dediklərim ola bilsin ki, yəni daha belə deyək, keçmişdə olan təcrübələrdir. 90-cı illərin sonları, 2000-ci ilin əvvəlləri. Hal-hazırda informasiya əlçatanlığı daha çoxdur vətəndaşlarda və eyni zamanda dövlət tərəfindən də texnoloji yeniliklər istifadə olunur. Daha yeni bir təcrübəni sizə misal göstərim. İspaniyanın Malaqa şəhərində vətəndaşların belə bir seçimi var ki, onlar şəhərdə dövlət tərəfindən, büdcə tərəfindən maliyyələşən layihələrin gedişatı haqqında SMS abunəçiliyə belə də yazıla bilərlər və hər layihənin gedişatı, proses haqqında onlara SMS gəlir. Məsələn, yeni bir xəstəxana tikilirsə, onlara SMS gəlir ki, xəstəxananın özəyi qoyuldu, xəstəxananın birinci mərtəbəsi hazırdır və ya da ki, xəstəxana tam artıq istifadəyə hazır vəziyyətdədir və vətəndaşlar belə kiçik də olsa, birinə bu gedişatı izləyə bilirlər ki, bəs növbəti il üçün bu layihə nəzərdə tutulmuşdu, onun prosesi necə gedir, hansı yerdə baş verir. Məsələn, Paris şəhərində, Fransada veb saytı hazırlanıb, həmin o səhifədə qeyd olunur ki, bəs Paris şəhərində həyata keçirilən layihələrin gedişat prosesi hansı dərəcədədir. Yəni bu qeyd etdiyimiz mərhələ hansı ki, büdcənin icrası mərhələsidir, vətəndaşların ən çox rol ala biləcəyi bir mərhələdir. Əlbəttə bundan sonra büdcənin auditi, performans qiymətləndirilməsi mərhələsi də var ki, burada da vətəndaşlar cəlb oluna bilərlər. Lakin bu mərhələdə daha çox rol audit orqanlarının üzərinə düşür. Bizim ölkəmizdə də Hesablama Palatası bu istiqamətdə kifayət qədər iş görür. Lakin burada da qeyri-hökumət təşkilatlarının müəyyən maarifləndirmə işlərinin nəticəsində vətəndaşların cəlb edilməsi mümkündür. Biz indi danışdıq qısaca büdcədə iştirakçılıq necədir? Bəs ümumiyyətlə bunun tarixinə baxsaq, bu məsələ hardan gəlib çıxır? Deməli, ən birinci belə bir təcrübə Braziliyada yaşanıb. 1989-cu ildə Braziliyanın Porto Alegre şəhərində əvvəl hərbi diktatura mövcud olur. Daha sonra bu diktatura dağıldıqdan sonra işçilərin partiyası hakimiyyətə gəlir və onlar deyirlər ki, bizim əsas məqsədimiz vətəndaşların fikirlərinin büdcədə əks edilməsidir. Ona görə də onlar 4 mərhələdən ibarət bir belə deyək, prosedur həyata keçirirlər. İlkin mərhələdə onlar vətəndaşların maarifləndirilmə işinə başlayırlar. Onlar vətəndaşları qəsəbə-qəsəbə, məhəllə-məhəllə bölərək onlara izah edirlər ki, bəs büdcə nədir? Sizin ödədiyiniz vergi hara gedir? Siz büdcədən necə faydalana bilərsiniz? Nələrin sizin daha çox ehtiyacınız var, nələrin olmasını istəyirsiniz? Yəni bir növ insanlar maarifləndirilir. Artıq ikinci mərhələdə həmin qəsəbələrdə balaca-balaca iclaslar keçirilir və vətəndaşlar özləri layihələrin siyahısını tərtib edirlər ki, hansı layihələrin olmasını istəyirlər. Yəni öz qəsəbələrində, öz məhəllələrində hansı belə deyək, hansı bir məktəbin yenidən qurulmasını istəyirlər və ya da ki, nə bilim, yeni bir uşaq parkının yaradılmasına ehtiyac var. Üçüncü mərhələdə onlar öz aralarından bir nümayəndə seçirlər və həmin nümayəndə artıq dövlət orqanları ilə, rəsmilərlə görüşləri başlayır. Vətəndaşların fikirlərini həmin rəsmilərə çatdırır. Və dördüncü mərhələdə əgər büdcədə belə deyək, bütün layihələrin maliyyələşməsi üçün resurs yoxdursa, həmin siyahı geri vətəndaşlara göndərilir və onlar arasında səsvermə keçirilir ki, hansılar daha prioritetləşdirilməlidirsə, hansılara daha çox ehtiyac varsa, ən birinci layihələr maliyyələşdirilsin. Və bu da vətəndaşların iştirakını belə təmin edən ilkin təcrübələrdən biridir. Hətta ilkidir, 89-cu ildə baş verib. Düzdür, bu 30 il əvvəl baş verib, lakin hazırda da bu proses elə Porto Alegre şəhərində davam etməkdədir. İlk ildə 1000 nəfər vətəndaş buna cəlb edilmişdi. Hal-hazırda 20 min nəfərdən çox vətəndaş bu prosesdə iştirak edir və vətəndaşların səlahiyyətinə 160 milyon dollar verilir ki, onlar bu vəsaitdən düzgün istifadə etməyə bacarsınlar. Və bu proses Braziliyada 13 şəhərlə başlayıb, hazırda dünyada 2500-dən çox şəhərdə bu proses davam etməkdədir. Və burada biz dedikdə ki, büdcənin səlahiyyəti vətəndaşlara verilir. Əlbəttə ki, burada bütün büdcə vəsaitlərindən söhbət getmir. Burada sadəcə 2 və ya da ki 3%-dən söhbət gedir ki, yəni və əsas investisiya proqramının, belə investisiya layihələri vətəndaşların fikrini əks etdirməlidir. Və təbii ki, bu hissədə, yəni bütün büdcə vəsaitlərindən bu məqamda söhbət getmir. Bəzən dövlət tərəfindən vətəndaşların iştirakına bir növ təhdidlər olur. Onlar bir növ bəzən qorxurlar vətəndaşları cəlb etməyə. Onların əsas birinci arqumenti ondan ibarət olur ki, vətəndaşlar kifayət qədər bu mövzuda təhsilli deyillər. Ki, bəzən həqiqətən rasional bir arqument olur. Çünki bu büdcədə ictimai iştirakçılıq dedikdə bu 2 etaplı bir prosesdir. Birinci mərhələdə mütləq şəkildə vətəndaşlar maarifləndirilməlidir. Onlar bilməlidirlər ki, bəs büdcə nədir, ümumiyyətlə büdcə vəsaitləri hardan yığılır, onlar vergi ödəyirlərsə bu vergilər hara gedir. Və ikinci mərhələdə artıq onlar bu prosesə cəlb olunmalıdırlar. Yəni bəzən dövlətlərin belə deməkdə, yəni əsas onların rolu da ondan ibarət olmalıdır ki, və ya da ki, qeyri-hökumət təşkilatlarının da rolundan ibarət olmalıdır ki, vətəndaşlar bu hissədə kifayət qədər
qədər maariflənsinlər. Və bəzən vətəndaşlar cəlb olunanda prosesə onların qeyri-real gözləntiləri olur. Onlar məsələn gözləyə bilərlər ki, biz artıq töhfəmizi veririksə, deməli 5 gün içində, 5 ay və ya da ki 5 il içində inflyasiya ortadan qalxacaq, işsizlik yox olacaq. Lakin bunlar qeyri-real gözləntilərdir. Çünki bu proseslər uzun müddəti çəkən məsələlərdir. Yəni onsuz da dövlət bu istiqamətlərdə öz işini aparmaqdadır. Bəs büdcədə iştirakçılığın faydaları nədir? Ümumiyyətlə belə bir şeyə ehtiyac varmı? Təcrübə onu göstərir ki, bəzən dövlətlər ehtiyat edirlər ki, vətəndaşlar əgər bu prosesə cəlb olunarlarsa, onda dövlətə olan güvənləri azalacaq. Lakin təcrübə bunun tam əksini göstərir. Vətəndaşlar prosesə cəlb olunduğu andan dövlətin legitimliyi artmağa başlayır. Çünki vətəndaşlar artıq görəndə ki, bu necə kompleks bir məsələdir və onlar özləri bu layihələr üzərində işləyəndə, öz töhfələrini verəndə bir növ məsuliyyətin də bəzi hissəsini öz üzərinə götürməyə bacarırlar və bu məsuliyyəti götürdükdən sonra onlar belə deyək, daha ciddi qəbul edirlər büdcə sənədini. Hətta bəzən xüsusi kiçik bir mənfi tərəfləri olsa belə artıq ona göz yummağa başlayırlar. Yəni əvvəl etirazlarını bildirirlərsə, artıq göz yumurlar ki, yəni biz də onsuz bu prosesdə cəlb edilmişik. Biz bilirik ki, bu necə kompleks məsələdir və biz bu istiqamətdə yəni qəbul edirik bu olduğu kimi. Digər fayda əlbəttə ki, şəffaflığın artırılmasıdır, həm də ki, vətəndaş məsuliyyətinin artırılmasıdır. Çünki bəzən biz cəmiyyətdə görürük ki, ümumiyyətlə bu qlobal bir problemdir ki, vətəndaşlar vətəndaşlıq məsuliyyətini hiss etmirlər. Hər biri yəni gündəlik qayğılarla məşğuldur və onlar artıq cəmiyyətdəki öz rollarını bir növ kənara qoymuş olurlar. Lakin bu prosesə cəlb edilməklə, artıq büdcədə rolları olmaqla onlar bir növ yadlarına salmış oluruq ki, bəs bu sizin büdcənizdir, sizin vəsaitinizdir və ondan siz doğru şəkildə istifadə etmək üçün öz belə deyək, fikirlərinizi bildirməlisiniz dövlətə. Çünki bu qarşılıqlı əməkdaşlıq sahəsində olan bir məsələdir. Gəlin indi baxaq, bəs Azərbaycanda ictimai iştirakçılıqla bağlı vəziyyət nə yerdədir? Bu yaxınlarda açıq büdcə indeksinin yeni bir reytinqi dərc olundu. Hansı ki, orada əsas 3 komponent var ki, ölkələr bu komponentlər üzrə sıralanırlar. Bunlardan birincisi şəffaflıq, digəri ictimai nəzarət və üçüncüsü büdcədə ictimai iştirakçılıqdan bağlıdır. Deməli, ilk iki komponent üzrə Azərbaycan öz mövqeyini kifayət qədər yaxşılaşdırıb. Ötən illərə nisbətən bu hissədə çox böyük irəliləyişlər var. Belə ki, şəffaflıq üzərindən 57, ictimai nəzarət üzərindən Azərbaycan mövcud 100 baldan 63 bal əldə etmişdi. Lakin üçüncü komponentə gəldikdə, hansı ki, bizim mövzumuzla əlaqədardır, büdcədə ictimai iştirakçılıq, bu istiqamətdə Azərbaycan mövcud 100 baldan cəmi 9 bal toplayıb. Və bu da onu göstərir ki, bu istiqamətdə aparılmalı olan kifayət qədər iş var. Lakin bu çox da belə deyək, depressiv nəticə deyil. Çünki hesabatda da qeyd olunur ki, dünya üzrə ortalama sırf büdcədə ictimai iştirakçılıqla bağlı 100 bal üzərindən cəmi 14 baldır. Çünki bu sahə yəni 30 il əvvəl yaranmış bir sahədir və hər bir ölkə hal-hazırda çalışır ki, bunu inkişaf elətdirsin və yeni olduğu üçün müəyyən qədər əlbəttə ki, problemlər də yaşanır. Dünya üzrə 4 ölkə var ki, bunlar 40-dan yuxarı bal toplamağı bacarıblar. Bunlar Cənubi Koreya, Yeni Zelandiya, Böyük Britaniya və qonşumuz Gürcüstandır. Gürcüstan 100 bal üzərindən 44 bal almağı bacarmışdı və əslində bu da bir növ bizə göstərir ki, yəni bu bizim də bacara biləcəyimiz bir mövqedir. Biz də bu istiqamətdə mövqeyimizi yaxşılaşdırmağı bacara bilərik. Bu istiqamətdə əslində Azərbaycanda baza var. 2013-cü ildə Azərbaycanda ictimai iştirakçılıq haqqında qanun qəbul edilib və həmin qanunda da göstərilir ki, bəs ictimai iştirakçılığın əsas məqsədi dövlətin idarə olunmasına, vətəndaşların cəlb edilməsidir. Yəni dövlət tərəfindən bu maraq artıq təsdiqlənib. Geridə qalan iş isə bu iki tərəfli proses olduğu üçün vətəndaşların üzərinə düşür. Məsələn, Maliyyə Nazirliyi hər il vətəndaşın büdcə bələdçisi adlı kitabça dərc edir və həmin 50 səhifəli kitabçada dövlət büdcəsi çox sadə, anlaşılıqlı dildə vətəndaşlara izah edir ki, bəs büdcənin prioritetləri nələrdir, növbəti ildə büdcədən nə qədər xərclənəcək. Və bu artıq orada hətta qeyd olunur əlaqə nömrələri ki, hər hansı bir sualınız varsa, bu nömrələrlə əlaqə saxlaya bilərsiniz və mənim eşitdiyim qədərilə bu nömrələrə çoxdan vətəndaşlar tərəfindən zəng heç bir daxil olmur və bu da göstərir ki, bizdə vətəndaşlar heç də hamısı maraqlı deyillər ki, bu prosesdə iştirak etsinlər. Lakin ümumilikdə baxanda burada vətəndaşlar üçün kifayət qədər belə deyək şanslar var. Məsələn, növbəti ilin büdcəsində 40 milyon vəsaitdən çox ayrılıb sırf xərçəng xəstələrlə mübarizə aparan insanlara dəstək üçün, eyni zamanda şəkərli diabetlə mübarizə aparan insanlar üçün və ya da ki, 40 mindən çox kompüter təmin ediləcək ali təhsil və ya da ki, orta təhsil müəssisələri üçün. Yəni bütün bunlar vətəndaşları birbaşa qayğılandıran məsələlərdir. Əlbəttə ki, bu istiqamətdə boşluqlar da vardır. Məsələn, ictimai iştirakçılıqda vətəndaşların əsas kanalı Milli Məclis üzərindən olmalıdır. Çünki onlar öz belə deyək deputatlarını seçirlər ki, onların səsləri Milli Məclisdə əks olunsun.
Düzdür, Milli Məclis plenar iclaslarını açıq şəkildə keçirir. Burada kütləvi informasiya vasitələrində stenoqramlar dərc olunur. Lakin büdcənin belə deyim, müzakirənin əsas aparıldığı komitə iclasları çox təəssüf ki, onlar haqqında stenoqramlar dərc olunmur daha sonradan və ya da ki, məlumatlar çox da paylaşılmır. Elə büdcə oxunuşlarına baxsaq görürük ki, büdcə layihəsi hansı ki, Milli Məclisə verilir, onun son belə deyək, qəbul olunduğu anda çox da dəyişiklik baş vermir və bu istiqamətlərdə işlərin aparılması çox yaxşı olardı ki, həqiqətən də vətəndaşları buna cəlb edilsinlər və burada ən böyük rol qeyri-hökumət təşkilatlarının üzərinə düşür və ümid edirik ki, bu istiqamətdə də biz onların parlaq rolunu görməyi bacaracağıq.